Oraya gedən 5 nəfərdən 3 nəfəri 1999-cu illərdən təvəllüdlərdən çıxış edirdi və 2 nəfər 2000-ci illərdən. Bizim məşqlər də bəzi məşqləri ağır olurdu, bəzən isə elə Bakıda gördüyümüz məşqlərə bənzəyirdi. 4 dənə oyun oldu, 4-ünü də qələbə qazandıq, məğlub oldu. Axırıncı oyunda Real Vapa adlı bir klubla oynadıq və onlara 19-0 utduq və orada da 5 gol fərqləndim və çox da sevinirəm. Bizim onlarla oynamağımız bizi təcrübəmizi çoxaltdı. Orada məşqlər keçəndə ən çox texniki məşqlərə fikir verirdilər və onların məşqləri bizim məşqimizdən elə də fərqlənmirdi. 4 dənə oyundan əlavə biz bu təcrübəmizi, dünya görüşümüzü artırdıq. Şəhərin demək olar ki, hər bir yerini gəzdik. Atletico Madridin tarixi muzeyinə getdik. Burada bir çox futbolçuların köynəklərini, qapıçıların əlcəklərini və bir çox keçmişin toplarını gördük. Təlim məşq toplanışından bağlı olaraq oyun da keçirdik. 4 dənə oyun keçirildi. İkisini qalibiyyət, ikisi məğlubiyyətlə barışdıq. Ondan sonra oyun məşqdən də sonra uşaqları tarixi yerlərə gəzdirməyə aparırdıq ki, uşaqların dünya görüşü artsın. 2 dənə oyuna canlı baxdılar. Atletico Porto oyunu, bir də Atletico Valencia oyunu. Mən Bakı Futbol Klubunun rəhbərliyi cənab Hafız Məmmədova böyük təşəkkürümü bildirirəm ki, belə təlim məşq toplanışları uşaqlara imkan yaradır ki, uşaqlar Bakıdan çıxsınlar. Azərbaycan futboluna indiki bu gənc nəsil gedib xaricdə Avropa ölkələrində təlim məşq keçsinlər, dünya görüşləri artsın, futbola başqa cür baxsınlar uşaqlar. Xaricdə futbolu necə oynayırlarsa, gəlib Azərbaycanda da həmin futbolu həyata keçirsinlər. Böyük təşəkkürümü bildirirəm. Belə təlim məşqlər istərdik ki, tez-tez olsun bu yaş qruplarında.